Mən sizə gənc və istedadlı yazar Sevindik Nəsiboğlunun Könülləri Yol Gezirəm adlı kitabını təqdim edirəm. Bu, Sevindik Nəsiboğlunun oxucularla 4-cü görüşüdür. Onun müasir ictimai və ədəbi mühitdə nəşr olunan kitabları şair və publisist kimi tanıdım. Dünyam san Azərbaycan, Hərdən uçmaq istəyirəm və Ulu Naxçıvanım adlı kitabları oxucuların böyük marağına səbəb olur. Hələ kiçik yaşlarından, indi onun 12 yaşı var, yaradıcılığa şeirlə başlayan Sevindik Nəsiboğlu, Ulu Naxçıvanım adlı kitabı ilə müşahidə və təhlil imkanlarına malik olduğunu təsdiq edib. Ara sıra hekayələr də yazır. Ancaq onun hadisəyə, fakta, ümumilikdə həyata münasibəti daha çox poetik ovqatla üzə çıxır. Şeirlərində vətən tarixindən qaynaqlanma, xalqımızın qəhrəmanlıq keçmişindən təsirlənmə daha güclüdür. Ümumiyyətlə, Sevindik Nəsiboğlunun yaradıcılığında vətən sevgisi və milli qürur hissləri qabarıq duyulur. İndi mən sizə onun Azərbaycan əsgəri şeirini təqdim edəcəm. Namus sənin əlində, yurt sənin əlindədir. Çaqqal başı əlində, qurd başı genindədir. Düşmənlərə de hər vaxt, rədd ol yurdumdan yeri, sənindir nadiri taxt, Azərbaycan əsgəri. Yurt sənin üçün vardır, vətən səndə ruhlanır. Düşmən gözündən zəhər, səndən isə nur yağır. Sən intiqamını al, sonra isə dön geri. Yaşa öz yurdunda qal, Azərbaycan əsgəri. Bilirəm darıxırsan, sən anandan, atandan, sən niyə darıxırsan, axır var burada anan, yəni bir Azərbaycan. Silahı bək tutmaq üçün sıxılıbdır əlləri, zəfər səni səsləyir, Azərbaycan əsgəri. Güçsüz olmayacaqsan, çünki sən bir simurqsan, gücün azalan zaman külündən doğacaqsan. Güclü olmamaq olmaz, general səngərdədir. Yağını qır elə az Azərbaycan əsgəri, düşmənini qır qurtar, qalmasın bir nəfəri. Səninlə fəxr edirik, Azərbaycan əsgəri.